Axşamınız xeyir, dəyərli izləyicilər, Sözlərarası proqramı efirdədir, hər zaman olduğu kimi. Bu günlərin ən əsas aparıcı mövzuları cəmiyyəti maraqlandıran və narahat edən hadisələrlə bağlı söhbət eləyəcəyik Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimli ilə. Axşamınız xeyir, Əli bəy, xoş gördük. Salam Qədimət bəy, salam hörmətli tamaşaçılar. Gündəmdə xeyli siyasi məsələlər var, amma belə yarım kriminal məsələlər də var, dəyərli izləyicilər. Biri negatif desəm, biri mühacirətdə bir nəfər ölkəyə qayıtmamaq üçün özünü öldürdü yandıraraq, ağır xəsarət alıb hər halda bildiyim qədər. Və bir nəfəri də Azərbaycanda vəkil Firidun Ələkbərlini güllələyərək öldürdülər, sosial, belə deyək, güya, hansısa münaqişə zəminində, ancaq ki, mənim məlumatıma görə orada başqa məsələlər var. Sonrakı proqramlarda hər halda bu barədə ətraflı danışacağıq. Amma YouTube izləyiciləri hər halda təqdimatdan da görürlər ki, bugünkü proqram bir qədər özəl mövzuya həsr olunmuş proqramdır. Milli Şura artıq mitinglərə başlamaq qərarı verib. Bir neçə gündür əslində, bir neçə gündə deyil də, demək olar ki, ilin əvvəlindən 19 yanvar mitingindən sonra bizim izləyicilərimiz ardıcıl olaraq miting çağırışları səsləndirirlər. Bundan əlavə, bu ilin yazında bir sıra miting müraciətlərinə yox deyildikdən sonra, xatırladığım qədər 5 və ya 6 hər halda rədd edilmiş müraciət vardı. Milli Şura miting müraciətlərinə bir neçə aylıq fasilə vermişdi və elan edilmişdi ki, mitinglər mövzusuna bir neçə aydan sonra qayıdılacaq və gördüyünüz, eləcə də eşitdiyiniz kimi, Milli Şura yenidən mitingləri bərpa etmək istəyir. Biz mitinglərlə bağlı bütün məsələləri Əli bəylə müzakirə edəcəyik. Ancaq əlbəttə söhbətin bir qədər sonrakı mərhələsində bu məsələyə toxunmaq fikrindəyəm. Hələlik isə məncə izləyicilərimiz də bir qədər daha çox yığışsınlar. O zamana qədər də günün başqa əhəmiyyətli sayıla biləcək, diqqətə dəyəcək hadisələrini müzakirə edəcəyik. Sizi isə əlbəttə dəyərli izləyicilər. Bunun üçün bizimlə birlikdə işləməyə dəvət edirəm. Lütfən proqramı bəyənin, paylaşın, bizi canlı izləyənlərin sayı artsın. Mən də həmin vaxta qədər dediyim kimi son günlərin bir neçə aktual məsələsini Əli bəydən soruşacağam. İlk sualım bu həftədə bir qədər qabarıq şəkildə müzakirə edilən bir məsələ ilə bağlı olacaq. Formal olaraq Fəzail Ağamalının əslində isə yapın təşəbbüsü ilə keçirilən D20 masadan danışmaq istəyəcəm Əli bəy, sizi amma ora dəvət etməmişdilər deyəsən. Hər halda mövzu da çox qəribə idi. Mənlərə çatmadı ki, hökumət hansı xarici təhlükələrdən narahat ola bilər. Özünə yaxın bildiyi dırnaq arası müxalifətlə kimlərə qarşı birləşmək istəyirdi hökumət, bunu da anlaya bilmədim. Yəqin ki, siz bu barədə də hər halda danışacaqsınız. Mən xahiş edirəm bu barədə danışmağı və sizin dəvət edilməməyiniz sizi təəccübləndirdi, yoxsa elə bu şəkildə də gözləyirdinizmi? Əvvəla, Qənimət bəy, sualın elə sonundan başlayım. Qətiyyən təəccüblənmədim, belə də gözləyirdim. Əslində, əvvəllər də bənzər təşəbbüslər olub, daha əvvəllər. Bilirlər ki, mən belə absurd tərkibli, heç də tərkibdə iştirak edənlərin hamısı müxalifətçi olmayan, çoxsaylı iştirakçıların iştirakı ilə və hökumətə lazım olan, amma əslində aktuallığı olmayan mövzuların ətrafında görüntü naminə hansısa bir dəyirmi masada iştirakın əleyhinəyəm. Hökumət də bunu bilir, ona görə də mən qətiyyən təəccüblənmədim ki, onlar məni dəvət etməmişdilər. Zatən yazdım bunu səhifəmdə, dəvət edilmiş olsaydım da, o tərkibdə və o mövzuda müzakirələrdə iştirak etməzdim. Hökumət niyə görə belə bir tədbiri keçirdi və o nə mövzu idi ki, müzakirəyə çıxardı? Əlbəttə, hər hansı bir ölkənin iqtidarı və müxalifəti xarici təhlükəyə qarşı bir araya gələ bilər. Xüsusilə də əgər o ölkə müharibə vəziyyətindədirsə, torpaqlarının 20% işğal altındadırsa, məntiqlidir. Günlərin bir günündə İqtidar ehtiyac duyar ki, müxalifətlə eyni bir mövqeydən xarici təcavüzkərə qarşı mövqey bildirsin. Amma çox təəssüf ki, bizdə belə deyildir. O dəyirmi masaya toplanmanın məqsədi heç də torpaqlarımızın işğalına qarşı bircə mövqey deyildir. Heç də xarici işğalçılara və onların havadarlarına qarşı
bircə milli iradə formalaşdırmaq deyildi. Çox absurd da olsa, əslində elə müxalifətə qarşı idi həmin toplantı. Düzdür, daha çox qabarıq görünürdü mühacirətdən gələn təhdidlər, siyasi mühacirətdən. Amma çox aydın şəkildə görünür ki, Azərbaycan iqtidarını hal-hazırda Azərbaycandan kənarda, Avropada, ABŞ-da, başqa ölkələrdə yaradılan xüsusilə də internet televiziyaları çox narahat edir. Bilirsiniz, buradan mətbuatı tamamilə məhv ediblər. Sizin rəhbəri olduğunuz Azadlıq qəzetinin tam olaraq qapanmasının 3 ili tamam oldu bu günlərdə. Bu, axırıncı bir media idi Azərbaycanda. Sözünü deyə bilən saytları da qapadıblar. Amma elə bir vəziyyət yaranıb ki, son illərdə, indi hal-hazırda sizin Turan televiziyası, Azərbaycan saatı, Osman Qızı kanalı, YouTube kanalı, Meydan TV, Azad Söz, onlarla internet televiziyaları, resursları yüz minlərlə, milyonlarla vətəndaşa həqiqəti çatdırır. Azərbaycan hökumətinin bütün deməli əleyhinə olan faktlar tirajlanır, vətəndaşlara çatdırılır. Azərbaycan hökumətinin nəzarətində olan və ona yüz milyonlara başa gələn televiziyalar, radiolar, qəzetlər, saytlar mənasızlaşır. İctimai rəyi hökumət uduzur. Ona görə də əslində bu dəyirmi masada, bu birlik çağırışları da ilk növbədə sizə, Avropadakı mühacirlərə yönəlmişdir, Qənimət bəy. Və əlbəttə ki, mən özümü sizinlə birlikdə hesab elədiyimə görə və ümumiyyətlə Avropadakı siyasi mühacirətin, Azərbaycandan kənardakı siyasi mühacirətin böyük əksəriyyəti müxalif mövqeydə olduqlarına görə əlbəttə ki, belə bir tədbirdə iştirak edib biz həmin o əslində bizim işimizə kömək eləyən insanlara qarşı vahid cəbhə formalaşdıra bilməzdik. Ona görə də bunun altını xüsusi cızmaq lazımdır ki, burada güya bu yaradılan o əməkdaşlıq formatı və s. hamısı həmin o xaricdən gələn təhlükə də deyəndə nəzərdə tutduqları xaricdən yayımlanan internet televiziyaları, blogerləri, açıqlamaları xaricdə Azərbaycanlıların təşkilatlanmalıdır və bu prosesi özlərinə əsas təhlükə kimi görürlər. Burada başqa bir təhlükədən söhbət getmir. Əsl real təhlükənin onlar üzünə baxmağa belə qorxurlar. O barədə danışmağa belə qorxurlar. Bu başqa məsələ ki, hakimiyyət kimdən kömək umurdu bu məsələdə? Hökumətin kömək umduğu həmin o qüvvələr ictimai rəy uğrunda mübarizədə hökumətə kömək göstərmək iqtidarındadırlarmı? Yoxsa onların özünə kömək lazımdır? O başqa məsələ. Ona görə də hesab edirəm ki, uğursuz bir tədbir oldu. Əslində, hesab edirəm ki, Azərbaycanda siyasi qüvvələrə yeni bir baxış da ortaya qoyuldu. Hökumət özü bilmədən əslində belə tədbirlərlə cəmiyyətdəki iki qütbliyi artırır. Bir mənalı şəkildə real müxalifətlə özünün arasında aydın bir məsafə qoyur, xətt çəkir və Azərbaycan cəmiyyətin, hakimiyyətin kimlərdən ehtiyatlandığını, kimlərə qarşı mübarizə apardığını, kimlərə qarşı öz əlaltıları ilə bir araya gəldiyini çox aydın şəkildə görür. Bu mənada hesab edirəm ki, tədbir Azərbaycan iqtidarına heç nə vermədim. Əksinə, Azərbaycan iqtidarının narahat olduğunun ifadəsi oldu, etiraf oldu. Azərbaycan iqtidarının təntidinin etirafı oldu və əvəzində də heç nə əldə etmədilər. Mən söhbətin əvvəlində sizin xatırlatdığınız iki faciəli məsələyə qısaca toxunmaq istəyirəm. Firidun Ələkbərlini Xalq Hərəkatı dövründən tanıyırdım. Çox təəssüf elədim onun güllələnməsinə. Amma burada bir məsələyə xüsusi toxunmaq istəyirəm. Deməli, ilkin məlumatlara görə onu iş adamı deməli, güllələtdirib və mövzu da sosial mövzudur əsas etibarilə. Amma mənim əsas diqqət ona cəlb eləmək istəyirəm ki, baxın, hökumət bütün bizim zəifliklərimizin hamısını onunla haqq qazandırmağa çalışır, örtbasdır eləməyə çalışır ki, ölkədə sabitlikdir. Bax, növbəti qalmaqallı qətillərdən biri törədir. Firidun Ələkbərli Tovuz rayon məhkəməsinin sədri olub, sonra vəkil kimi fəaliyyət göstərib. Ölkə miqyasında olmasa da, qərb bölgəsində tanınmış ictimai siyasi xadim idi. Və bu adam indi özünün oturduğu ofisdə 5 güllə ilə güllələnir. Nə deməkdir bu? Və bundan biraz əvvəl mən öz Facebook səhifəmdə paylaşmışdım. Adamlar hökumətin himayəsi altında silahlarla şəkil çəkdirirlər. Tapançalarla, avtomatlarla, heç bir hüququ olmadan həmin o silahlara. Və hökumət həmin adamları himayə edir. Və nə qəribədir? Həmin o
hökumətin adından, özünü hökumətin, hakimiyyətin fədaisi kimi təqdim edən qrupun hədələdiyi məni ictimai əsaslarla tədbirlərdə mühafizə edən Ruslan Əmirlini, deməli həmin o silahlı adamlar ölümlə təhdid edir, ondan bir gün sonra dövlətin rəsmi polisi gəlib 7-8 nəfərlə basqın eləyib, xəstə bacısının yanına baş çəkərkən onkoloji mərkəzdən həbs eləyib aparırlar və sonra da adamı xəstəxanadan tutub aparırlar 7-8 nəfərlə. Şərliyirlər ki, polisə müqavimət göstərir və 30 sutka müddətinə deməli inzibati qaydada həbs edirlər. Onun vurgulamaq istəyirəm ki, hakimiyyət odla silahlı tərəfdarlarına öz aləmində istinad edir, onların silahla meydan oxumasına imkan yaradır. Bu biznesmendir, bu vəzifəli şəxsdir, bu hökuməti müdafiə edir adı altında. Azərbaycan Amerika deyil, burada Konstitusiyada, qanunlarımızda sərbəst silah gəzdirmək söhbəti yoxdur. Bizim ölkəmizin ənənəvi mədəniyyəti də buna imkan vermir ki, insanlar hərəsinin özünün sərbəst silahı olsun. Yalnız hakimiyyətin himayə elədiyi adamların indi seçilmiş qaydada, imtiyazlı qaydada silah daşımaq imkanları var. Qalan vətəndaşların yoxdur. Və görürsünüz ki, 100 minlərlə insanı hüquqi baxımdan müdafiə edən vəkil öz ofisində güllələnir. Niyə görə? Çünki onu güllələyənlər iş adamıdır, pulları çoxdur, arxaları möhkəmdir, onlar silahla rahat gəzə bilirlər. Eləcə də xalq cəbhəsinin funksionerlərini, Nicat Abdullahzadəni, Ruslan Əmirini, açıq-açıq hamının gözünün qabağında hədələyən, silahla hədələyən, ölümlə hədələyən adamlar əlləri cibində gəzirlər, canlı yayımlar edirlər, heç nə olmamış kimi. Sanki bu ölkədə dövlət yox. Sanki prokurorluq buraxılıb, Daxili İşlər Nazirliyi öz işi ilə məşğul deyil, ümumiyyətlə dövlət deyil, bura cəngəllikdir. Bax, buna diqqəti cəlb eləmək istədim. O bir faciə də çox düşündürücüdür. Artıq neçənci haldır ki, Almaniyadan Azərbaycana göndərilmək üzrə olan bizim soydaşlarımız bura qayıtmaqdansa özlərini öldürürlər. Cəmi bir neçə ay bundan qabaq bir gənc ana, 37-38 yaşında bir gənc ana, 8 yaşında övladını yetim qoyaraq, anasız qoyaraq özünü öldürdü. Görün, insan hansı həddə qədər Azərbaycanda yaşamağı özü üçün faciə hesab eləməlidir ki, hətta o övlad sevgisi, o övladının qeyri-müəyyən taleyi də onu saxlaya bilməsin. İndi də biz yenə də iki övlad atasının, gənc bir valideynin özünə qəsd elədiyini görürük. Hələlik çox ağır vəziyyətdə yaşayır, Allah şəfa versin. Amma real olaraq özünü öldürməyə cəhd edib və əgər onu xilas eləsə, Alman tibbi xeyli dərəcədə xilas eləmiş olacaq, çalışırlar onun üzərində. Bunun hamısı bizi düşündürməlidir. İlham Əliyev bu 16 ildə ölkəni hansı günə qoydu ki, insanlar burada xüsusi təqib olunmayan, siyasi fəallığı olmayan, sadə azərbaycanlılar bu ölkəyə qaytarılmaqdandırsa, bu ölkədə ömrünü sona qədər sürməkdəndirsə, Avropada ölüb qalmaq istəyirlər. Bunu düşünürmü hökumət? Hansı həddə bu ölkəni gətirdiyinin hesabatını verirmi özünə? Budurmu sizin qurduğunuz Azərbaycan? Budur sizin təxrilədiyiniz, yaratdığınız inkişaf etmiş, analogsuz inkişaf etmiş ölkənin taleyi? Bura gəlməmək üçün insanlar özlərini öldürürlər. Yəqin bəlkə də ümid edirlər ki, heç olmasa övladları qalar. Yeri gəlmişəm bu niyyətlə özünə qəsd eləmək istəyənlərin hamısını xəbərdar eləyirəm. Qətiyyən o niyyətə düşməyin, övladlarınızı bədbəxt edirsiniz. Sonra da sizdən sonra onları göndərirlər kimsəsiz qaydada burada sizin uzaq qohumlarınızın üzərinə. Belə şeylər eləməyin. Gəlin bu ölkəyə, biz də bu ölkədəyik, çiyin-çiyinə mübarizə aparaq, bu ölkəni dəyişək. Niyə canınıza buyursunuz axı? Mən istər Azərbaycanın özündə, istərsə də Azərbaycana gəlməmək üçün intihar edən soydaşlarımızın hamısının bu əməldən çəkinməyə çağırıram. Real mübarizə imkanı var ikən, niyə görə canınıza buyursunuz? Ağır, həqiqətən ağır söhbətdir bu məsələ, amma hər nəysə. Deməli, bu dəyirmi masa ki, indi haqqında danışdıq. Həmin o tədbirdən sonra sosial şəbəkələrdə də xeyli müzakirələr getdi. Bu müzakirələrdə xüsusilə bir məqam mənim diqqətimi cəlb elədi. Bunlardan biri o idi ki, hökumətin istəyi ilə həmin tədbirə qatılanlara xalq, əhali çox pis baxdı. Düzdür, ora dəvət edənlərin xeylisi onsuz da
Demək olar ki, heç bir nüfuza sahib deyildilər. Ancaq bu tədbirdə iştirak etmək onları daha da hörmətdən salıb deyə bilərik. Bunun səbəbini sizdən soruşmaq istəyəcəm. Niyə məhz konkret olaraq bu cür tədbirlər? İkincisi, tədbir zamanı Fəzail Ağamalı elan etmişdi ki, yalnız Əli Kərimlini dəvət eləməmişik bu tədbirə. Tədbirdən sonra isə deyib ki, Əli Kərimli radikallıqdan imtina etsə, gələcəkdə onu da dəvət edərik kimi belə bir söhbət olub orada. Qədimət bəy, əvvəla hakimiyyət həddindən artıq xalq içində qeyri-populyardır. Biz bu barədə çox danışmışıq və bizim şahidimiz bu saat bizə baxanlar, sonradan gələcəkdə bu həmin video müsahibəni izləyənlər olacaqlar. Onlar hamısı şahiddirlər ki, ölkə vətəndaşlarının mütləq əksəriyyəti Azərbaycan iqtidarına qarşıdır. Başqa cür necə ola bilər axı? Bilirsiniz, istənilən ölkədə hökumətlərin lehinə və əleyhinə adamlar olur. Amma orada bu bir neçə faizlə hökumətlərin taleyi həll olunur və müəyyən bir hissə onu istəməyəndə, müəyyən bir hissə də istəyir istənilən hökumətdə. Azərbaycanda niyə belə bir mənalı hökumətə neqativ münasibət var? Çünki elə bu yaxınlarda yapın özünün ən öndə gedənlərindən biri elan elədi ki, hər nazir milyardları oğurluyor. Nə deməkdir bu, hər nazir milyardları oğurluyor? Hələ bunu yapın rəhbərliyi etiraf edir. Bunu deməli, bütün Azərbaycanda artıq bu fikir konsensusla qəbul olunur. Bax, bu o deməkdir. Axırda yapın rəhbərliyi də bunu qəbul elədisə, biraz əvvəl rəhmətlik Sirus Təbrizli, ən azı bu sözünə görə ona rəhmətlik düşür. Öz partiyasını simasız quldurlar partiyası elan eləmişdi. Yadınızda var yəqin, bizim tamaşaçılarımızın da yadında var. İndi də deməli, yapın icra katibinin müavini deyir ki, hökumətin hər bir naziri milyardları oğurlayıb. Belə bir hökumətə necə xalqın rəğbəti olsun? Kimin rəğbəti olmalıdır? Mən soruşuram. Kimin? Hətta Daxili İşlər Nazirliyində həmin o maaşını aybaya gözləyən polis əməkdaşının milyardları oğurlayanlardan ibarət olan bir hökumətə rəğbət olmalıdır. 750 min nəfər zorən yaxlaşdırılmış və aylıq maaşını bu aydan oya gücünən çatdıran həmin o məcburən, zorən yaxlaşdırılmış insanların rəğbəti olmalıdır bu dırnaq arası milyarderlərə. Kimlərin rəğbəti ola bilər bu adamlara? Nə qədər cinayətlər törədilib, onlar hamısı örtbasdır edilir. Korrupsiya piramidası, saxtakarlıq, yalan, mənəviyyatsızlıq, belə bir hökumətin əlbəttə çox qeyri-populyar olması təbii haldır. Və bu hökumətlə kim yaxınlıq edirsən, kim onun daha artıq yaşamasına nəfəs verirsə, müxtəlif türklərlə, müxtəlif üsullarla bunu eləyirlər, amma artıq xalqımız da çox arifdir. O saat hiss edir ki, bax, filan kəs bu üsulla hökumətə bir ötürmə eləyir ki, onun vəziyyəti yaxşılaşsın. Aha, bu oğru və korrupsiyonerlərin vəziyyətini niyə yaxşılaşdırmaq istəyirsən? Sən yaxşı adamsansa, niyə xalqın yanında, əzilənlərin, məzlumların yanında yox, işgəncə verənlərin, oğurlayanların, üzə duranların yanındasan? Deməli, artıq ictimai rəy o qədər həssaslaşıb ki, Qənimət bəy, belə bir səhvin bir dəfə edilməsi yetər artıq. Hətta təkcə bu siyasi partiyalara aid deyil. İctimai xadimlər, yazarlar, jurnalistlər, dünənə qədər çox hörmətli olan bir nəfər bu günləri o hörmətindən istifadə edib, gedib hökumətə hansısa xidmət eləmək istəsə, o nəinki hökumətə yaxşılıq eləyə bilmir. Özü tamamilə gözdən düşür. Və bugün mən indi adlar çəkmək istəmirəm. Mən ümumiyyətlə İlham Əliyevdən başqa adları çəkməkdə maraqlı deyiləm. Hətta heç hökumətin içində. İndi o mənada ictimai xadimlərin, jurnalistlərin, siyasətçilərin də arasında adlar çəkmək istəmirəm. Amma siz hamınız bunu tanıyırsınız. Dünənə qədər hörmətli biri idi. Getdi hökumətə yarındı, yaltaqlandı, vicdanını satdı. Hamı gördü ki, əslində o adam yetərli qədər düşüncəli adamdır. Ölkədə nə vəziyyət olduğunu bilir, amma nə isə əldə etməkdən ötürü ağa qara qarı av verir. Nə isə əldə etməkdən ötürü vizanını tapdaladı, ayaqladı, getdi yalana kərik oldu. Bəs olur, bir neçə dəfə bu millətin onu görməsi artıq bəs edir. Yeri gəlmişkən, buradan hökumət özü üçün nəticə çıxarmalıdır. Deməli, onun vəziyyəti o qədər acınacaqlıdır ki, artıq süni dirəklərlə onların qurduğu həmin bu saxta evi saxlamaq mümkün olmayacaq. Nə qədər süni dirək vurursan vur, artıq fundament qaçır.
Çünki xalq dəstəyi yoxdur, xalq bu adamları tanıyır. Qaldı ki, Fəzail Ağamalının məni radikal elan etməsi və radikallıqdan əl çəkərəmsə, deməli, onların tədbirlərində iştirak edə bilərəm söhbətində, görürsünüz, yalnız buna gülmək qalır açılı. Birincisi, mən vurguladım ki, mənim heç bir istəyim yoxdur tədbirlərdə dəvətli olun və iştirak edeyim. İkincisi, mən radikal deyiləm, mən prinsipial olmağa çalışıram və məncə prinsipialam. Mən bütün məsələlərdə çalışıram ki, düzgün, dürüst mövqey nədirsə onu ortaya qoyum. Həqiqəti deyim, sadəcə bu qədər. Amma o həqiqət həddindən artıq sərtdirsə, həmin o həqiqət bu hakimiyyəti həddindən artıq çox sərt vurursa, bu ona görədir ki, özləri çox bərbad vəziyyətdədirlər. Bax, milyardları oğurlayanlara mən oğru demeyim, nə deyim? Həbs elədiyi insanlara işkəncə verənlərə mən anti-insani əməl sahibləri zalim demeyim, nə deyim? Qarabağ qazisinə zülm edənlərə, onlarla erməni əsrindən pis rəftar edənlərə mən Azərbaycan vətənini, torpağını satmağa hazır olan anti-milli bir insan demeyim, nə deyim? Bunun hamısını özləri haqq edirlər. Əslində, amma bizim mövqeyimizdə heç zaman zorakılıq yox. Zorakılığa çağırış yox. Görün, neçə illərdir biz bu siyasi proseslərin içindeyik. Bir dəfə də hər hansı radikal üsullardan istifadə etməmişik. Qanunun kənarına bir addım da atmamışıq. İndi bunlar elə bir çərçivə cızmaq istəyirlər ki, hamını o çərçivəyə sıxsınlar, sıxışdırsınlar və o çərçivənin içində olan insanlar bu oğru və korrupsiyonerlərlə tamam başqa dildə danışsın. Onlara nəzakətlə desin ki, bəlkə biraz insaf eləyəsiniz, bu adamlar qırılır, bunların da bir balaca alacaqlarını artırın. Daha onlara deməsin ki, siz korrupsiyonersiniz. Daha deməsin ki, siz işkəncə verən zülm adamlarısınız. Bax, belə bir çərçivə cızmaq istəyirlər və niyə bu həvəsə düşüblər? Çox təəssüf ki, vaxtı ilə ictimai siyasi həyatda çox aktiv olmuş. O cümlədən vaxtı ilə elə bizlə bir komandada olmuş, elçilərin yanında olmuş, milli demokratik düşərgədə olmuş, bir çox insanlar duruş gətirə bilmədilər. Zaman çox keçdi, onlara müəyyən şeylər təklif olundu, biri mandat qarşılığında, biri vəzifə, pul, övladlarına şərait qarşılığında əyildilər və hökumət pis öyrəşdi. Hökumətə elə gəlir ki, artıq hamını əymək olar, hamını ələ almaq olar və ona görə də çalışır ki, indi hal-hazırda əyilməyən, sınmayan, onların şərtlərini qəbul eləməyən adamları mühasibəyə alsın, onların sırası genişlənməsin, onlara hər tərəfli təzyiqlər olsun. Əlbəttə ki, bizə xeyri çətinlikləri də yaşadılar. Mən bu barədə hazırda danışmaq istəmirəm. Bizim tamaşaçılarımız bilir ki, həmin o prinsipial mövqeyi ortaya qoymaq heç də asan başa gəlmir. Və bunu nəyə görə edirlər? Bilirlər ki, onsuz da biz, Xalq Cəbhəsi, Milli Şura, bizimlə bərabər olan vətəndaş cəmiyyətinin prinsipial nümayəndələri bu psixoloji bariyeri aşmışdır. Hansı təzyiq olur olsun biz mövqeyimizi dəyişməyəcəyik. Amma bu təzyiqi bizə eləyirlər ki, biz dəyişməsək də başqalarına mesaj versinlər ki, o həqiqəti filankəslər kimi demək asan məsələ deyil, sən də həvəslənmə o şəkildə danışmağa. O şəkildə danışmaq üçün bu məhrumiyyətlər var. Bu məhrumiyyətləri də yaşamaq olarsa, ona görə adamları qorxuzurlar. Bəli, bizə olan təzyiqlərin bir məqsədi də digərlərinə xəbərdarlıqdır. Bu mənada biz radikal yox, prinsipialıq, prinsipial, dürüst mübarizəmiz davamlı olacaq. Heç bir təzyiq, hər hansı başqa bir vasitələr bizi bu prinsipial mövqeyimizdən dəyişə bilməz. Yayına baxıram, xeyli yeni qoşulan izləyicilərimiz var və həmin izləyicilər üçün də əlaqə olaraq xatırladıram ki, bugün əslində əsas müzakirə mövzumuz, dəyərli izləyicilər, Milli Şuranın təyin etdiyi miting barədə olacaq. Ancaq hesab edirəm ki, bu söhbəti hələ bir qədər daha çox tamaşaçımızın iştirakı ilə eləməliyik və buna görə də dəyərli izləyicilər bir daha xatırladıram, bizimlə işləməyə çağırıram sizi, lütfən. Əməkdaşlıq edin, bəyənin bu proqramı, paylaşın ki, daha çox adama ulaşsın, daha çox izləyicilərimiz yığışsın. Amma siz başqalarını həmin mənim dediyim qaydalarla ən azı bu yayıma dəvət edənə qədər mən daha bir iki vacib məsələni də Əli bəylə müzakirə eləmək istəyirəm. Ötən həftə keçmiş səfir Arif Məmmədov
dövlət qulluğunda çalışanlara, diplomatlara bir çağırış ünvanlayıb onları yubanmadan məhz sizin ətrafınızda birləşməyə çağırdı. Paralel olaraq da Arif bəy özü başda olmaqla müxalifətə və ya müxalif mediaya nisbətən yeni qoşulmuş insanlara qarşı hücumların növbəti mərhələsi başladı. Sizcə nəyə görə Arif bəyin müraciəti hökuməti bu qədər narahat elədi? Sizcə nəyə görə son vaxtlar daha çox Arif Məmmədov, Sevinc Osman qızı, Gültəkin, Hacıbəyli hədəfdədir? Onlara qarşı aqressiv təbliğat aparılır və təəssüf ki, bir sıra hallarda bu işdə müxalifəti və azad mətbuatı təmsil etdiyini düşünən, iddia edən adamlar da faktiki olaraq hökumətlə eyni mövqeydə olur. Nəyə görə vaxtilə iqtidar düşərgəsində olmuş şəxslərə daha çox aqressivdir bizim bu indiki hakimiyyət? Qəlimət bəyə, əvvəla Arif bəyə təşəkkür edirəm bu müraciətlə görə və mən də gördüm ki, böyük rezonans yaratdı və haqlı da müraciətdir və bu dövlət qulluğunda olan, diplomatik xidmətdə olan, ən müxtəlif formalarda dövlətə xidmət edən, bürokratik aparatda çalışan insanlara bir çağırışdır ki, onlar narahat olmasınlar, bizim heç bir belə revanşist bir mövqeyimiz, ovqatımız yoxdur. Bu dövlət aparatına çox saylı əməkdaşlar lazımdır ki, dövlət aparatı öz işini görsün və konkret cinayət törətməyən insanlar əlbəttə ki, bundan sonraki hakimiyyətin də zamanında öz işini görəcəklər, öz peşəkar fəaliyyətini davam etdirəcəklər və bu mənada yeri gəlmişəm, mən də bu məsələyə toxunub demək istəyirəm ki, həqiqətən də həlledici məqamda, xalqın yanında olacaq dövlət qulluqçuları, məmurlar, digər deməli xidmət sahələrində olan şəxslər, əgər onlar vaxtında və düzgün seçimlər edib xalqın yanında olacaqlarsa, onlar əlbəttə ki, öz peşəkar fəaliyyətlərini sonra da xalq hakimiyyəti zamanında da davam etdirə biləcəklər. Və hakimiyyət bundan niyə narahat olur? Çünki hakimiyyət öz ətrafını şantaj eləyib saxlayır. Ətrafı kimlərdən ibarətdir hakimiyyətin? Müxtəlif vəzifələrə təyin olunmuş adamlar. İdeoloji olaraq bunları nəsə birləşdirirmi? Xeyr. Hansısa bir bunları birləşdirən dəyər varmı? Xeyr. Maraq var konkret olaraq, amma dəyərlər yoxdur. Bəs o adamları ətraflarında necə saxlasınlar? Onlardan biri əgər həmin adamlara varlanmaq və cəzasız qalmaq imkanları təmin eləməkdirsə, ikincisi də onları müxalifətlə düşmən eləyib öz aləmlərində, arxada körpüləri bağlayaraq, o insanları özlərinə, öz gürovlarına çevirməkdir. O insanlar düşünsünlər ki, onların geriyə yolu yoxdur. Onlar müxalifətlə əməkdaşlıq eləyə bilməzlər. Hətta onlar xalqa və müxalifətə doğru addımlar atsalar belə, müxalifət onları qəbul eləməz. Bax, hökumətin yaratmaq istədiyi budur. Amma həmin Arif bəyin öz nümunəsi. 10 ildən artıq bu hakimiyyətin vaxtında ən mühüm yerlərdə Avropa Birliyi və Avropa Şurasında hakimiyyətin səfiri olur. Amma gördünüz ki, mövqeyini bildirdi və çox rahatlıqla, heç bir partiya mənsubiyyəti də daşımadan, bugün də müstəqildir adam. Sadəcə xalqla, müxalifətlə bir yerdədir və müxalifət də çox rahatlıqla onu qəbul edir. Eyni zamanda sizin sadaladığınız kimi, Gültəkin Hacıbəyli vaxtı ilə Yeni Azərbaycan Partiyasında üzv deyildisə də, amma hökumət yönümlü müstəqil deputat idi. Xalqı ilə bərabər olmaq qərarını verdi, o imtiyazlardan imtina elədi və müxalifət tərəfindən çox normal qəbul olundu. Bunlar presedent yaradır. Digərlər üçün, başqa nisbətən müstəqil mövqeyli insanlar üçün, diplomatlar üçün, başqa deyək ki, özünü konkret cinayətlərdə bulaşdırmamış şəxslər üçün presedent, nümunə yaradır ki, aha, geriyə yol var, heç də bütün körpülər yanmayıb, xalqın yanına qayıtmaq heç zaman gec deyil, bu imkanlar var. Sevinç xanım, Sevinç xanım, ümumiyyətlə, mən xatırlamıram ki, hökumət düşərgəsində olsun, amma nəzərdə tuturlar ki, yəqin ANS-nə əməkdaşlıq eləyib. Müstəqil bir jurnalist kimi indi çox prinsipial mövqe qoyur ortalığa. Amma həmin o müstəqil, müxalifət yönümlü mövqe, yeni adamların bu mövqeyə gəlməsi hökumət həddindən artıq çox təsirləndirir. Çox təsirləndirir ki, bu pis, onların aləmində pis nümunədir ki, deməli, dünənə qədər müxalif olmamış adamlar, əgər bu günləri ürəklərinin hökmü ilə hansısa bir gün, fərqi yoxdur, bir X günündə artıq dözə bilmirlər, deyirlər artıq qutardıq, mən bu rejimə xidmət eləmirəm, keçirəm xalqın tərəfinə, o zaman həmin o 26 ilin əziyyətini çəkən
cəhpəçi, Milli Şura tərəfdarı, başqa müxalifətçi onu sinəsindən itələməsin ki, mən burada əziyyət çəkəndə sən hökumətdə idin, niyə indi gəlmirsən? Əksinə, biz onu nümunələri yaradırıq ki, xalqın yanına qayıtmaq olar. Fikir verin, mən hesab edirəm ki, siyasi məhbusların arasında ən ağır münasibət Rüfət Səfərov gördü. Keçmiş müstəntiq. Qiyam elədi bu müstəntiq, prokurorluqda işləyirdi, qalıb işləyə bilərdi, amma bir üsyan bayrağı qaldırdı. Ən sərt onunla davrandılar. Mən dəqiq bilirəm ki, həbsdə olduğu müddətdə də siyasi məhbusların arasında ən qeyri-insani münasibəti ona tətbiq elədilər. Niyə görə? Başqa müstəntiqlər, prokurorlar, hakimlər özlərini yığışdırsınlar. Amma biz Rüfət Səfərova qollarımızı açmaqla, onu sıralarımızda, yanımızda görməklə həmin o mesajı çatdırırıq ki, könüllü imtina hətta cinayətdən də mümkündür. Nəinki rejimə xidmətdən. Bu mənada rejimə xidmət eləyən bu günlər tutduğu vəzifəyə görə, hazırki mövqelərinə görə, rejimin xidmətində olan insanlara bizim verdiyimiz mesaj aydındır ki, konkret cinayət törətməyən hər bir insanın xalqın yanına dönüşü, qayıdışı mümkündür, arzu olunandır və müxalifətin sıralarında onun yeri olacaq. Hökumət isə bu tənzidir, çünki bu onlar üçün pis nümunə yaradır və başqaları da bu cığırla gəlib müxalifəti gücləndirə bilər. Ona görə də bir sıra hallarda bilirsiniz, neyindilər Qənimət bəy? Siz dediniz ki, belə kampaniyaları bir sıra hallarda əslində müxalifətçi kimi, jurnalist kimi, ictimai fəal kimi özünü təqdim edən adamlar eləyirlər. Onun da öz başına olduğunu mən düşünmürəm. Çünki o öz başına olsa, açıq danışaq, daha çox əziyyət çəkən, 20 il işsiz qalmış, illərlə həbsxanalarda yatmış cəhpəçi etiraz edir ki, yaxşı, biz kristal təmiz fəaliyyət göstərmişik, amma filankəs rahat yaşayıb, bəlkə müəyyən maliyyə imkanları da olub, dövlətdən faydalanıb, indi niyə gəlsin bizimlə bir sırada olsun, bəs mənim keçən həmin o 20-25 illik mübarizə yolum. Amma bunu həmin cəhpəçi demir, çox maraqlıdır. Həmin o kristal təmiz keçmişlə yaşamış digər müxalifət fəalları demir. Amma bunu bir qayda olaraq o adamlar deyirlər ki, heç onların müxalifətdə də bir xüsusi xidmətləri və əziyyətləri olmayıb. Görürsünüz, deməli, burdan aydın olur ki, heç də öz başına da demirlər. Burada bir koordinasiya var. Nədir məqsəd? Müxalifətə yeni əlavə qüvvələrin axınının qabağını kəsmək. Necə kəsmək? Bir tərəfdən hökumətin vurmağı ilə, biraz əvvəl xatırladıq, baxın, nə qədər sərt şəkildə getdilər son günlər xüsusilə Sevinç Osman qızının üzərinə. Qara piyar, hər cür bütün vasitələri məqbul bildilər. Yeni-yeni adamlar prosesə qoşulmasın, təzə Osman qızı kanalları yaranmasın, başqaları da bu fikrə düşməsinlər. O bir tərəfdən də özlərinin müxalifət içindəki 5-ci kolonlarını, bütün minaları partladırlar ki, gedin, vəziyyətimiz ağırdır, artıq hamınız mövqə bildirməlisiniz. Bax, budur məsələ, mən məmnunam ki, xalqımız bunların hamısını başa düşür, sadaladığımız və sadalamadığımız adamların hamısına müxalifətlə birlikdə bizim bitərəf vətəndaşlarımız da sahib çıxır. Bu proses hökumətin yox, xalqın istədiyi şəkildə gedir, elə də davam edəcək. Təşəkkürlər Əli bəy və dəyərli izləyicilər. Mən həmişə nəyə görəsə fikir verirəm və görürəm ki, bizi bəyənənlərin, paylaşanları burada dərhal müşahidə edə bilmirəm. Sayı bizi izləyənlərin sayından 2-3 dəfə az olur. Belə ədaləsizliyi aradan qaldırın, dəyərli izləyicilər. Lütfən hamınız elliklə bəyənin və paylaşın bu proqramı. Söhbətin əsas mərhələsinə, ən mühüm mərhələsinə keçirik. Milli Şuranın mitingi ilə bağlı. Əli bəy, Milli Şura mitingi nə vaxta təyin eləyib, nəyə görə miting eləmək qərarına gəlmişsiniz və mitingin əsas tələbləri nə olacaq? Əvvəla, hörmətli tamaşaçılarımıza məlumat verim ki, artıq bir müddətdir ki, həm Xalq Cəbhəsində, həm Milli Şurada müzakirələr gedirdim. Bu həftə həm Xalq Cəbhəsinin rəyasət heyətinin, həm Milli Şura Koordinasiya Mərkəzinin müzakirələri keçirilib və demək olar ki, konsensusla, xamılıqla razılaşaraq mitinglərə başlamaq qərarını vermişik və artıq bugün biz mitinglə bağlı müraciətimizi Bakı Şəhər İcra Hakimiyyətinə təqdim etmişik. Ona görə də biz açığı həmin o müraciət təqdim olunmayana qədər elan etməmişdik və məhz indi biz bu qərarımızı elan edirik. 28 sentyabr, şənbə günü Milli Şura miting təyin edir. Mitingimiz olduqca mühüm tələblərindən keçiriləcək və biz mitingin keçirilməsi ilə bağlı qərarımızı verən zaman nəzərə almışıq ki, hal-hazırda
elə proseslər, elə hadisələr var ki, bizim miting keçirməyimizi zəruri eləyir və biz bu mitingi keçirməliyik. Bununla bağlı xalqımızın sosial sifarişini biz hər gün hiss eləyirik və xalqımızın sosial sifarişinə uyğun olaraq bu qərarı vermişik. Qənimət bəy, mən mitingin tələblərini də demək istəyirəm. Demək, bizim mitingimizin əsas tələbləri nədənlərdən ibarətdir? Əvvəla, Azərbaycan seçki ərəfəsindədir. Hələ növbədən kənar seçkiləri kənara qoysaq, cəmi bir il, iki aydan sonra Azərbaycanda parlament seçkiləri keçirilməlidir. Amma ölkədə heç bir seçki şəraiti yoxdur. Biz ona görə də seçki islahatı tələb etmək üçün mitinglərə başlamaq niyyətindəyik. Amma son zaman biz sizin də efirinizdə çox müzakirə etmişik bu məsələni ki, əslində ölkədə elə bir vəziyyət var ki, növbədən kənar prezident və parlament seçkiləri nəinki istisna olunmur, xeyli dərəcədə gözlənilir. Əgər ölkədə hakimiyyət dəyişikliyi ilə bağlı məsələlər varsa gündəmdə, əgər ölkədə növbədən kənar prezident və parlament seçkilərinin keçirilməsi müzakirə mövzusudursa, necə ola bilər ki, ölkədə seçki islahatı uğrunda bir mübarizə getməsin və biz oturub gözləyək ki, hakimiyyət növbəti dəfə qəsb edilsin. Biz buna dözə bilərikmi? Biz buna yol verə bilərikmi? Ona görə də bax, birinci məsələ bundan ibarətdir ki, biz ölkədə normal seçki islahatı üçün meydanlara çıxmalıyıq. Növbəti məsələ, bizim etirazımızı şərtləndirən məsələ Qarabağın taleyi ilə bağlı məsələdir. Niyə görə indi bu məsələ aktuallaşıb? Əslində, Qarabağla bağlı 24 ildən artıqdır atəşkəsi, heç bir torpaqların azad olunmağından söhbət getmir, hökumətin heç bir ağlabatan təşəbbüsü yoxdur. Amma niyə biz indi bu məsələni daha da aktual sayırıq? Çünki Ermənistanda hakimiyyət dəyişikliyindən sonra Ermənistanın yeni demokratik hakimiyyətinin mövqeyi Qarabağ məsələsində aqressivləşib, dünyadan aldığı dəstək artıb və dünyadakı demokratik imicinə söykənərək Paşinyan hakimiyyəti plankanı qaldırır, bizdən tələblərini artırır, bizə qarşı aqressiya güclənir. Artıq nəinki Qarabağ, ətraf bölgələrin bütövlükdə məskunlaşması prosesi aparılır. Orada istirahət mərkəzləri yaradırlar, məktəblər açırlar, binalar tikirlər, üçüncü yolu çəkirlər. Ermənistanın başnaziri utanmadan gəlib Qarabağda bəyan edir ki, Qarabağ artır Ermənistandır. Ondan sonra onu müdafiə naziri də təsdiq edir. Qarabağı danışıqların subyekti kimi təqdim eləmək istəyirlər. Yəni, günü-gündən mövqeyləri sərtləşdirirlər. Azərbaycan tərəfindən isə hakimiyyət bütün bunların hamısına kar və kordur. Cavab yoxdur. Heç bir yüksək səviyyəli cavab yoxdur. Digər tərəfdən, düşmən tərəfdən ölkənin başçısı danışır. Bizim tərəfimizdən Xarici İşlər Nazirliyinin heç kimi tanımadığı bir idarə rəisi danışır. Lap belə çox həddindən artıq böyük hadisə olanda yenə də prezident aparatının xalq tərəfindən, nəinki dünya, xalq tərəfindən tanınmayan bir şöbə müdürü danışır. Haradadır bizim ölkənin dövlət başçısı? Niyə bu barədə dövlət başçısı, yaxud birinci vitse-prezident, yaxud başnazir, niyə danışmırlar bu barədə? Bu ölkəyə rəhbərlik edən adamları maraqlandırmırmı Qarabağın taleyi? Və belə bir vəziyyətdə biz xalqımızı həm də Qarabağa azadlıq şüarı ilə səfərbər eləmək istəyirik. Bizim ölkənin son indi hüquq müdafiəçilərinin açıqladığı son siyahıdan 119 nəfər siyasi məhbusdan söhbət gedir. Bəlkə də ya artıqdır, bəlkə də 130 nəfərdir. 120-130 nəfər siyasi məhbusdan söhbət gedir. Neçə ildir bu vəziyyət davam edir? Bəli, bizim birgə səylərimizlə həm də 19 yanvar mitinginin təsiri ilə bu ilin martında 52 nəfər azad olunub. Amma proses dayanmayıb ki, siyasi məhbuslara azadlıq tələb eləmək bizim əsas tələbimizdir. Biz buna görə meydanlara çıxacağıq. Biz uşaq pulu tələbi ilə çıxırıq meydanlara. Əziz həmvətənlər, uşaq pulu həddindən artıq vacib və təkcə bugün körpəsi olan valideynlərin qayğısı deyil, millətin qayğısı. Bu bir demoqrafik problemdir. Mən bu barədə bir dəfə ətraflı danışmışdım. Bizim millətimizin yadında qalıb ki, bizdə güya Azərbaycanda ailələr çox uşaqlıdır. O keçmişdə qalıb. İndi Azərbaycan ailələrinin 80%-ində uşaq yoxdur, bir uşaq var və ya iki uşaq var. Bu da təqribən ailələrlə bağlı Avropa standartıdır. Yəni, bizim artıq ailələrimizin 80%-ində üçüncü, dördüncü uşaq yoxdur. Baxın, özümüzdə müharibə vəziyyətindəyik. Və olan uşaqlar
düzgün böyüdülmür. Onlar normal qidalandırılmır, onlar normal təhsil görmür, normal müalicə olunmurlar. Və Azərbaycan hökuməti utanmadan Azərbaycanın körpələrinin pulunu basıb girir. Hər şeyə pul tapırlar, Avropa oyunlarına 8 milyard xərcləyə bilirlər, ilbəil o mənasız Formula 1 yarışlarına ilbəil 300 milyonları xərcləyə bilirlər, dünyanın hər yerinə milyardları səfərləyə bilirlər, Sibirdə müflis olmuş Rusiya zavodunu diriltməkdən ötürü 3 milyard dolları, 5 milyard manatı xərcləyə bilirlər, amma bizim körpələrimizə uşaq pulu yoxdur. Əli Əhmədov hökumətin rəhbərlərindən biri, baş nazirin və yaxın Yapıda İlham Əliyevin müavini çıxır, deyir ki, adamlar ələbaxımlığına öyrənə bilər. Deməli, sizin nazirlər korrupsiyaya öyrənər, heç nə olmaz. Sizin vəzifəli şəxslər cəzasızlığına öyrənər, heç nə olmaz. Sizin məmur övladları harınlığa, azğınlığa öyrənər, heç nə olmaz. Siz hamınız vəzifədə sizin isə varlı olmağa öyrənə bilərsiniz, heç nə olmaz. Bircə bu sadə azərbaycanlı 160 manat, 180 manat uşaq pulu alsa, o ələ baxım olar, o pis həyata öyrənər, eləmi? Bunu necə demək olar axı? Və bunu deyib, necə millətin qabağına çıxıb ondan səs istəmək olar axı? Ona görə də hesab edirəm ki, baxın, hökumətin azərbaycanlı uşaqlara uşaq pulu verilməyəcək. Çünki onlara uşaq pulu verilməsi ailələri ələ baxım eləyər, fikrinə etiraz eləyən adamların hamısını mitingə çağıracaq. Onların mitingidir bu. Bizim gələcək nəsillərin mitingidir bu. Bizim tələblərimizin sırasında tibbi sığortanın təcili tətbiqi var. Bilirəm ki, hökumət bu barədə çoxdan da danışır. Vəd ediblər ki, əslində, xalqın qarşısında İlham Əliyevin vədi var. Mən bunu ilin başa çatmağına bir neçə ay qalmış xatırlatmalıyam. Gələn ildən tibbi sığorta tətbiq olunmalıdır. Amma bizdə məlumatlar var ki, həmin tibbi sığortanın tətbiqindən qaçmaq istəyirlər. Azərbaycan xalqının aktivliyini aşağı düşdüyünü güman eləyirlər və ona görə də tibbi sığortanın tətbiqindən qaçmaq istəyirlər. Ona görə də bizim növbəti tələbimiz tibbi sığortanın tətbiqinin dərhal başlanmasından ibarətdir. Çünki Azərbaycan hökuməti xalqı aldatmaqda artıq peşəkar olub. Baxın, 2011-ci ildə Ərəb Baharı zamanı biz 2 aprel mitingi təyin etmişdik şəhərin mərkəzində. Yəqin bizə baxan adamların arasında həmin o mitinglərdə iştirak edən adamlar var idi. O zaman hökumət qorxuya düşmüşdü. O zaman o bir neçə aylıq korrupsiya, rüşvət fəhrizi saxladılar. Yadınıza düşdü mü? Bax, həmin vaxtdan gedir söhbət. 8 il bundan qabaq. O zaman İlham Əliyev tapşırıq vermişdi ki, sənədsiz el arasında o kupçasız deyilən evlərin sənədləri verilsin. Aradan neçə il keçib? 8 il. 8 ildir deməli, cəmaatı bax-bax belə-belə-belə oynadırlar, ələ salırlar. Bir neçə ildən bir yada salırlar İlham Əliyevin tapşırığını, hələ minnət qoyurlar və xeyli bundan öz aləmlərində PR aparırlar ki, İlham Əliyev belə bir tapşırıq verib. O necə dövlət başçısıdır ki, 8 il ərzində onun tapşırığını yerinə yetirilmir? Necə dövlət başçısıdır? Ya yerində deyil, ya da özü qurub bu oyunu. Amma mən əminəm ki, yerində onsuz da deyil, amma bu işi də özü qurub. Özü qurub bunu. Deməli, istəmirlər insanların oturduqları, yaşadıqları evin sənədi olsun. Bu da onlara təzik kimi istifadə edirlər. Və bu neçə illərdə vəziyyət gərginləşən kimi, bax, bu ilin yazında sizin miting ovqatınız artmışdı, yenə də yada düşdü. Sərəncam da verildi artıq bu dəfə. Yeni tikililərin sənədləşdirilməsi, bütün əvvəlki sənədsiz evlərin sənədləşdirilməsi, komissiyanın yaradılması, bir balaca bizim mübarizə ovqatımız aşağı indi, yaddan çıxartdılar. Bax, indi əziz həm vətənlər, həm o məsələni tələb edirik, həm də yada salırıq ki, bu tibbi sığortanın taleyi də həmin cür ola bilər. Ona görə də hökumətin vədi olmasına baxmayaraq ki, onsuzsa güya gələn ildən tibbi sığorta olacaq, amma bizdə konkret məlumatlar var ki, hökumət tibbi sığortanın, məcburi tibbi sığortanın tətbiqini ləngitmək istəyir. Ona görə biz bunu tələb edəcəyik ki, insanlarımız dərmansızlıqdan, müalicəsizlikdən ölməsinlər. Ölüm Azərbaycanda bu qədər cavanlaşmamalıdır. İnsanlarımız bu qədər taleyin ümidinə buraxılmamalıdır. Bütün başqa sosial tələblərimizin də hamısı mitinglərdə səsləndiriləcək. O cümlədən qarşıdan qış gəlir, hər bir kasıb vətəndaşımızı bizim elektrik enerjisinin, qazın limitini narahat edir. Əziz həmvətənlər, bu sosial tələblər nəyə görə indi irəli sürülür? Biz əslində əsas məqsədimiz ölkədə siyasi dəyişikliklərdir. Mən bunu açıq ifadə edeyim.
İlk növbədə siyasi dəyişikliklərdir və seçkin islahatı bu siyasi dəyişikliklərin açarıdır. Amma bu sosial tələblər də ona görə aktual oldu ki, bugün milyonlarla insan bu şərtlərlə yaşaya bilmir. Biz bu hökumətə vaxtaşırı bu sosial tələbləri səsləndirməliyik. Çünki bunlar məsuliyyət hiss etmirlər. Bugün növbəti bir beynəlxalq reyting açıqlanır. Biznes deməli iş azadlığına görə. Gürcüstan 11-ci yerdə, Ermənistan 27-ci yerdə, Azərbaycan bəsarda 116-cı yerdə. Görürsünüz Azərbaycanı hansı günə qoyublar. Başqa bir rəqəmə baxaq. Bugün yenə açıqlayıblar. 2020-ci ilin büdcə parametrlərini açıqlayıblar. Təsəvvür eləyin, neft fondundan ayırmalar ildən ilə artıb. Birbaşa neft fondundan gələn ilki büdcəyə gələcək vəsait bütün büdcənin yarıya qədəridir. 11,7 milyard birbaşa neft fondundan gələcək. Həmin o neft şirkətlərinin vergiləri ilə birlikdə 14 milyard tərtəmiz neft bulur. Büdcənin içində oturacaq 24 milyardın 14 milyardı. Qalan o 10 milyardın da yenə də yarıya qədəri dolayısıyla neftdən gələn pullardır. Hani bu şaxələndirmə? Nə qədər danışır İlham Əliyev iqtisadiyyatın şaxələndirilməsindən, yeni neft sektorunun inkişafından? Niyə bu ölkə neft qurtarır, amma bu ölkənin neftdən asılılığı qurtarmır? Bu ölkəyə sərmayə gəlmir, bu ölkədə iqtisadiyyat yoxdur, sosial həyat isə ölüb. Ona görə də bizim sosial tələblərimiz aktualdır. Biz seçki islahatını, Qarabağı, siyasi məhbuslara azadlığı tələb elədiyimiz kimi eyni qətiyyətlə övladlarımıza uşaq pulu da tələb eləməliyik. Biz eyni qətiyyətlə Azərbaycanda maaşların, pensiyaların adekvat olaraq artırılmasını tələb eləməliyik. Biz eyni qətiyyətlə Azərbaycan vətəndaşlarına satılan həmin o elektrik enerjisinin, qazın qiymətlərindəki artımı maskalamaqdan ötürü tətbiq olunan o limitlərin ləğv olunmasını biz tələb etməliyik. Həmin o sənədsiz evlərin sənədlərinin verilməsini tələb etməliyik. Və nəhayət milyonların həyatını xilas eləyəcək məcburi tibbi sığortanın tətbiqinin sürətlənməsini tələb etməliyik. Bu məqsədlə mitingi təyin etmişik. Əli bəy, mitingin günü bəlli oldu. Ayın deməli 28-i, sentyabrın 28-i. Amma çox əsas məsələlərdən biri də yer məsələsidir, çünki məhsul stadionun bildiyim qədər təmirə saxlayıblar, yoxsa sökürlər, nəsə, harb olacaq miting? Ha, deməli, Qənimət bəy, biz mitingin keçirilməsi ilə bağlı 3 yer təklif eləyirik hökumətə. Yaxşı, normal və miting üçün yararlı yerlərdir. İlk növbədə biz 28 may metrosunun qarşısındakı meydan, Cabbarlı abidəsinin yanında, indi hal-hazırda dayanacaq kimi istifadə olunan böyük bir meydan var. Şəhərin mərkəzində, metronun çıxışında heç kimə mani olmayan, heç bir yolun bağlanması tələb olunmayan böyük bir meydandır. Əsl miting üçün uyğun bir yerdir. Biz o yeri icra hakimiyyətinə təklif etmişik. İkinci, biz təklif etmişik Tofiq Bəhramov adına stadionun girişində böyük bir meydan var. Orada da deməli, heç kimə mani olmadan, zatən ora hər dəfə futbola 30-40 min adam gəlir. O insanlar oradan keçirlər, görürlər ki, orada böyük bir ərazi var. Mitinglər üçün son dərəcə uyğun bir yerdir. Biz o yeri istəmişik. Və nəhayət, Nərmanov parkının qarşısındakı meydan. Orada da adam çox olsa, uzaq başı o prospektdə tutular. Bu Saxarov prospektində necə keçirilir mitinglər? Çox böyük, enli bir prospektdir. Parkın qabağında da böyük bir meydan var. Biz oranı da təklif eləmişik. Amma bununla bərabər biz Bakı şəhəri icra hakimiyyəti ilə danışmağa da hazır olduğumuzu bəyan eləmişik. Konkret olaraq Milli Şura Miting Komitəsinin üzvlərinə səlahiyyət vermişik ki, Bakı şəhər icra hakimiyyəti ilə yerlə bağlı danışıqlar aparsın. Biz şəhərin içində şəhərdən kənara çıxmaq fikrimiz yoxdur. Mütləq miting haqqımıza qovuşmaq niyyətindəyik. Biz qarşıdakı günlərdə mitingin keçirilməsini özümüz 2 həftə sonraya təyin etmişik. Bugün ayın 14-üdür. Olacaq miting deməli, bugün 13-üdür hələ, demək ki, olacaq 28-ində. Düz 15 gün var. Bu 15 günün ərzində bizim miting komitəsinin səlahiyyəti var. Onlar rəsmən müraciət edəcəklər. Bakı şəhər icra hakimiyyəti ilə bu yerlərlə bağlı danışıqlar aparılacaq. Bu yerlərin hamısı normal yerlərdir. 28 mayda biz vaxtilə miting etmişik. Gənclik tamamilə uyğun bir yerdir. Nərmanovda da vaxtilə miting etmişik. Vaxtilə Füzuli meydanında da mitinglər olub, Səməd Vurğun parkında da mitinglər olub, Əzizbəyov dairəsində də mitinglər olub,
Qələbə kino teatrının qarşısına biz miting eləyəndə bütün mətbuat prospekti və Zərdabi bağlanıb. İndi biz demək olar ki, heç bir prospektin bağlanmadan normal bir yerlər təklif etmişik və bu yerlər əslində kompromis yerlərdir, Qənimət bəy. Başqa ölkələrlə müqayisədə baxanda, baxın, Ermənistanda, həmin bizi ilə düşmən ölkədə harada keçirilir mitinglər? Birbaşa onların bizim təbirimizcə azadlıq meydanında, Respublika meydanında, xalq hərəkatının vaxtı ilə keçirildiyi həmin meydanda. Gürcüstanda harada keçirilir? Birbaşa parlamentin qarşısında. Rusiyada harada keçirilir? Kremlin yaxınlığında. İndi bizim də haqqımızdır əslində azadlıq meydanında miting eləmək. Bizim də haqqımızdır parlamentin qarşısında miting eləmək. Bizim də haqqımızdır prezident aparatının qarşısında miting eləmək. Amma biz hələ də kompromis edirik. Hələ də dediyim kimi kompromislə və dinc yolla getməkdə israr göstəririk. Amma Azərbaycan hakimiyyəti də bilməlidir ki, hər şeyə yox deməklə əbədiyən getmək mümkün olmayacaq. Artıq onun qarşısında təkcə təşkilatlanmış müxalifət deyil. Onun qarşısında böyük bir xalq var. Dəyişiklik istəyən bir xalq var. Ona görə də Azərbaycan hakimiyyəti ciddi şəkildə düşünməli və çıxış yolları axtarıb tapmalı. Bizim miting komitəsi ilə razılığa gələrək bu meydanların birində mitingin keçirilməsinə razılıq verməlidir. Əlbəy, bir də mitingə gələcək kontingent mənim üçün maraqlıdır və güman edirəm elə hamı üçün maraqlıdır. Həm də yeri gəlmişkən, indi mənim vermək istədiyim bu sual yəqin sizə bir əlavə müraciət imkanı da yaradır. Nə ilə bağlıdır bu sual? Yəni, daha çox kimləri görmək istəyirsiniz və proqnozlaşdırırsınız gələcəklər? Daha çox kimlər maraqlı olmalıdır yəni bu mitingdə? Tərəfdarlarınız necə kömək edə bilər bu mitingin təşkilat işlərinə? Əvvəla, ilk növbədə mitinglə bağlı informasiyanı yaymaqla tərəfdarlarımız kömək edə bilər. Bu videonu və ümumiyyətlə bu mitingə hazırlıq xarakteri daşıyacaq. Bizim qarşıdakı 14 gün ərzində çox sayılı müraciətlərimiz olacaq. Mənim başqa həmkarlarımın müraciətləri olacaq. Bu məlumatları maksimum geniş yaymağa kömək edir. Əziz həmvətənlər, bax bu birinci, heç bir xüsusi əziyyət tələb etmədən, xərc tələb etmədən sizin görə biləcəyiniz bir köməklikdir ki, siz miting çağırışlarının 100 minlərə yox, artıq milyonlara çatmağına kömək edəsiniz. Bu barədə müxtəlif obyektiv səbəblərdən məlumatı olmayan insanları məlumatlandırasınız. Cəmiyyətin içindən mitingə dəstəyin açıq ifadə olunmasını ortaya qoyasınız. Məsələn, konkret olaraq mitingə həsr olunmuş bu və bu qəbildən olan videoları tərəddüd eləmədən bəyənəsiniz, hökumətdə bu jesti eləyəsiniz ki, cəmiyyətin içindən birbaşa bu mitinglərə yüksək dəstək var. Bax, bu özü bizə bir mənəvi bir dayaq olacaq. İkincisi, təşkilatlanmaq və mitingə konkret hazırlaşmaq. Olduğunuz çevrələrdə mitingə gəlmək üçün sizin xalq cəbhəsi üzvü olmanız, başqa müxalifət partiyası üzvü olmanız lazım deyil. Bu millətin mitingidir. Siz əgər narazısınızsa, mənim biraz əvvəl danışdığım həmin o tələblərlə həmrəysinizsə, miting sizin mitinginizdir. Bu partiya çərçivəsində, heç Milli Şura çərçivəsində olacaq miting deyil, ümum xalq mitingidir. Ölkədə dəyişiklik, azadlıq, istefa tələb edən hər kəsin mitingidir. Ona görə də tərəddüd eləmədən ətrafınızı səfərbər edin. Xüsusilə Azərbaycandan kənarda yaşayan, Rusiyada, Ukraynada, Qazaxıstanda, başqa ölkələrdə yaşayan, vətən həsrəti ilə alışıb yanan, ölkəsinin xilasına kömək eləmək istəyən insanlar, hansılar ki, birbaşa iştirak edə bilmirlər. Burada əlaqəli olduğunuz adamları səfərbər eləyin, onları mitinglərə hazırlayın. Hər biriniz, bu günlər indi mən baxıram, bizi indi YouTube, Facebook bir yerdə, deməli, haradasa 8 minə yaxın adam izləyir. Bu qədər insan, əgər bunun laf bir 6-7 mini, təşkilatçı kimi özünü görsə və bütün ətrafınızla bu söhbətləri aparsaz ki, nəhayət biz də Ermənistandan, Gürcüstandan, Ukraynadan, başqa xalqlardan geri qalmalı deyilik, biz də meydanlara sahiblənməliyik, biz də dinc mübarizə ilə öz tələblərimizi hökumətə qəbul etdirməliyik, onda bilin ki, Azərbaycanda çox gözəl dinc və kütləvi mitinglər keçirilər və ölkədə dəyişikliklər xeyli dərəcədə yaxınlaşar. Əziz həmvətənlər, mən mitinglərin tələblərini sizə sadaladım. Əgər siz Qarabağın taleyinə biganə deyilsinizsə, hökumətin düşmənin qarşısında indiki susqun və məqlub
məyus bir mövqedə, dilsiz ağızsız mövqedə qalmağından məmnun deyilsinizsə, dövlətimizin daha təpərri, daha güclü olmağını istəyirsinizsə, sizin yeriniz miting meydanıdır. Siz əgər ölkədə seçkin üstünün bərpasını istəyirsinizsə, bu ölkədə hakimiyyətin dinc, demokratik, seçki vasitəsilə dəyişdirilməsi üçün seçki islahatlarını zəruri sayırsınızsa, saxtakarlara yox demək istəyirsinizsə, seçki məntəqələrindən tutmuş mərkəzi seçki komissiyalarına qədər bütün o saxtakarların hamısının yeni tərkimlə dəyişdirilməsini tələb eləmək istəyirsinizsə, meydan sizindir, siz bu mitinglərdə iştirak etməlisiniz. Siz əgər siyasi məhbusların, gənclərin, perspektivli, məsum gənclərin, Fuad Əhmədlidən, Orxan Baxışdan, Ziya Əsədliyə qədər, Qarabağ qazilərinin, Salih Rüstəmli, Babək Həsənov, Əfqan Muxtarlı, Asif Yusifli, dindarların, Abbas Hüseynin, Talib Bağırzadənin və bütövlükdə nahaqdan həbs olunmuş siyasi məhbusların azadlığa çıxmağını özünüz üçün vacib sayırsınızsa, onların taleyinə bicarə deyilsinizsə, siz yenə də bu mitingə hazırlığa kömək etməlisiniz. Sizin yeriniz miting meydanlarıdır. Əgər siz millətin övladlarının qidasızlıqdan, təhsilsizlikdən, dərmansızlıqdan, tədricən addım-addım məhv edilməsindən narahatsınızsa, siz milyonlarla azərbaycanlı körpənin uşaq pulu almağını tələb eləmək üçün səsinizi qaldırmaq istəyirsinizsə, siz indi haqqında danışdığımız tibbi sığortanın tətbiqini sürətləndirmək istəyirsinizsə, siz yaşadığınız evlərin sənədləşdirilməsini sürətləndirmək istəyirsinizsə, siz indiki bahalaşmaya etirazınızı ifadə eləmək istəyirsinizsə, daha yüksək əmək haqqı, pensiya, müavinət və təqaüdə haqq etdiyinizi düşünürsünüzsə, sizin yeriniz miting meydanıdır. Ona görə də bu ümumxalq bir hərəkatıdır. Mən hamını miting meydanlarına dəvət eləyirəm və hesab eləyirəm ki, biz nəzərə almalıyıq ki, ölkəmizi dəyişmək üçün çox ciddi bir fürsət var qarşımızda. Biz bu fürsəti dəyərləndirməliyik və hamımız əlbir olaraq ölkəmizə dəyişiklikləri gətirmək üçün təşkilatlanmalıyıq, şəbəkələşməliyik, əl-ələ tutmalıyıq, daxilimizdə böyük bir milli birlik yaratmalıyıq. Bir ovuc konkret cinayət törətmiş insanlardan başqa hamısı həmrəy olmalıdır ki, bu ölkənin qapıları açılsın, bu ölkədə qanunun aliliyi təmin olunsun, bu ölkədə şah artıq qanun olmasın, qanunlar şah olsun. Bu ölkənin vətəndaşlarının etnik mənsubiyyətindən asılı olmayaraq, siyasi mənsubiyyətindən asılı olmayaraq, dini, cinsi, sosial mənsubiyyətindən asılı olmayaraq, hər birinin özünü reallaşdırmaq şansı olsun. Bax, bunu Azərbaycana gətirmək istəyirik. Bu sizin hərəkatınızdır. Ümumxalq hərəkatıdır və hər birinizin burada yeri var. Təşəkkürlər, Əli bəy. Dəyərli izləyicilər, deməli, mitingin tarixi bəlli, yeri aşağı-yuxarı bəlli və yaxın günlərdə əlbəttə davam edəcəyik bu söhbətləri. Yeni gəlişmələr barədə də məlumat verəcəyik. Lütfən bu proqramı bəyənin, paylaşın ki, daha çox adama ən azı bu miting elanı, mitingə çağırışlar, kimlərin gəlişi arzulanır, kimlər mütləq gəlməlidir, kimi məsələlər hər kəsə bəlli olsun. Amma Əli bəy, mitinglərlə birbaşa bağlı olmasa bir məsələyə də toxunmaq istəyirəm. Əslində, bayaq ötəri bir deyib üstündən keçdiniz. Bu günlərdə YAP rəhbərlərindən biri olan Siyavuş Novruzov keçmiş nazirləri hədələdi, keçmiş nazirləri. Deyək ki, onların hərəsi milyardı yığıb altına, indi də hökumətə dəstək vermirlər. Əli bəyin interneti getdi, belə hesab eləyirəm. Bəli, internet dayandı, dəyərli izləyicilər vuruldu, amma hər halda yaxın, belə deyək, saniyələrdə mən çalışacağım ki, yenidən bərpa eləyək. Bir daha təkrar edirəm, dəyərli izləyicilər, Əli bəy yəqin ki, qayıdacaq. Mitingin, növbəti mitingin, Milli Şuranın elan etdiyi mitingin tarixi bəllidir, 28 sentyabr. Yeri ilə bağlı məlumatlar veriləcək əlavə olaraq, sansız seçim imkanları müxalifət hakimiyyətə təqdim edib, onlar da bəllidir. Bu ünvanları sadaladı Əli bəy Kərimli. Hesab edirəm ki, açığı nəhayət Azərbaycan vətəndaşları çox-çox, lap çox fəallaşıb bu gözlənilən növbəti mitingə hər cür dəstək verməlidirlər. Bu çox vacibdir, dəyərli izləyicilər. Biz proqramın əvvəlində nələr barədə danışdıq? Mən ötəri fakt olub
fakt kimi üzündən deyib keçdim, Əli bəy də bir qədər danışdı həmin məsələlərlə bağlı. Artıq Azərbaycanda həmin bu harın qudurmuş, quduzlaşdırılmış saxta elita özünün konfliktdə olduğu insanları küçədə güllələməyi də özünə rəva görür. Bu, hər bir Azərbaycanlının başına gələ bilər. Əgər bir anlığa təsəbbür eləyin ki, bu cür hadisələr arta-arta adiləşir və mən sizi əmin edirəm, əgər bu hadisələrin qarşısında böyük ictimai təpki olmasa, Azərbaycan hakimiyyətinin bu vetsiz, xalqa görə vetsiz, özlərinə görə öz ranglarının artırılması, öz imtiyazlarının durmadan artırılması istiqamətində apardıqları bu siyasətin qarşısı durdurulmasa, bunun sabahında elə hər biriniz bu siyasətin qurbanı ola bilərsiniz. Silahlanırlar. Bəyəm bunların polisi azdımı, bunların bandadeli azdımı, bunların nə bilim mən, xüsusi xidmət orqanları ki, insanları haqlayıb küçədə harada gəldi öldürürdülər, bu azdımı, daxili qoşunları azdımı, bəlli olan və olmayan müxtəlif aliqaqların ətrafında formalaşdırılmış silahı birləşmələri var. Bunlar azdımı ki, hələ bir, belə deyək, öz çevrələrində saydıqları çoxlu sayda imtiyazlı adamlar yetişdirib onları da silahlandırırlar. Nə deməkdir bu? Ölkənin mülki əhali sektoruna qanunsuz silahların çox böyük bir axını başlayıb. Belə çıxır ki, elə kim harada istəyir, kim kimi harada yaxaladı, kimin kimdən harada bekara bir mübahisəsi oldu, çıxarsın, belə deyək, tapançanı vursun adamın qafasına və öldürsün. Biz ola bilər belə bir şey. Vəhşi kapitalizm dövründən biz artıq deyəsən, bu məşhur Amerikan filmləri vardı, Western filmləri, həmin o vəhşi qərb sisteminə daxil oluruq və bütün bunların əlbəttə qarşısını almağın mühüm yolu, yeganə yolu ictimai təpkidir, dəyərli izləyicilər. Mən əminəm ki, Azərbaycan xalqı özünün siyasi iradəsini ortalığa qoyacaq, Azərbaycan xalqı xüsusilə onun, belə deyək, azadlıqların bu millət üçün vaz keçilməz olduğunu dərk eləyən zümrəsi millətin qalan hissəsini öz ətrafında, öz arxasında səfərbər edərək bu mübarizənin önünə keçəcək. Çox sağ olun, dəyərli izləyicilər. Belə başa düşdüm ki, Əli Kərimlinin internetini əsaslı şəkildə hər halda vura bildilər. Biz qoşula bilmirik, amma güman edirəm ki, lazım olan, zəruri olan, nəzərdə tutulan bugünkü informasiyanı Əli bəy hər halda çatdırdı sizə və sonrakı günlərdə də davam edəcəyik. Lütfən bu proqramdan ayrılmadan öncə hər zaman dediyim kimi bu proqramı bəyənin və paylaşın, ən azı mütləq bəyənin, sonra bizdən ayrılın və dərhal da sizi hər halda hesab edirəm indi Sevinç xanımın kanalında çox maraqlı hər gün kimi söhbətlər olacaq və yaxud Azad Söz kanalında. Davam eləyin mənim həmkarlarımın maraqlı söhbətlərini, üstəlik gündəmdə miting məsələsi var, yəqin ki, həmin kanallarda da bu mövzunun davamı olacaq. Təşəkkürlər, dəyərli izləyicilər, çox sağ olun, qatqınıza görə.